Onun gözəl insan idi, yaşlı qadın idi. Pis insanlardı, ailəsi belə pıçmasın. Rəhmətli papası gözəl insan idi, qardaşdan onun. Yani normal bir kənd cəmaatı üçün yaxşıdılar. Bu ağlı başında deyil, da bu sövladı idi. Pis narkotiklərlə məşğul idi. Bu, onu mən deyirəm ki, ən ağır cəzanı versinlər ona. Bu yolun qırağına dedilər ki, bəs anasını öldürüb. Ancaq o anasını hələ əvvəldən öldürüb. O çıxıb ası bir 40 dərəcət olardı, gəlsizdi bayırda. Yani bunu kimlər kənd adamıdır o da. Yani getdi görür ki, öldürüb anasını. Sümüklərini can sındırır. Öpçağı eşilmir, öpçağı yoxdur, öpçağı söhbəti yox idi, əlləndə. Yəni o yaşlı arvad da onunla yumruq bəsəlir də. Sümüklərini sındırmışdır. Məhəmməd Nəzirov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir.